İslam Əməkdaşlıq Təşkilatının Elm və Texnologiya üzrə onlayn formatda ikinci zirvə toplantısı keçirilib. Tədbirdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev video formatda çıxış edib. Hörmətli dövlət və hökumət başçıları, hörmətli baş katib, İslam Əməkdaşlıq Təşkilatının Elm və Texnologiya üzrə ikinci zirvə toplantısının təşkilinə görə Birləşmiş Ərəb Əmirlikləri Hökumətinə və İslam Əməkdaşlıq Təşkilatının baş katibliyinə təşəkkürümü bildirmək istəyirəm. Azərbaycan İslam Əməkdaşlıq Təşkilatı ailəsinin fəal üzvüdür və həm iki tərəfli əsasda, həm də beynəlxalq təşkilatlar çərçivəsində üzv dövlətlərlə sıx əməkdaşlıq edir. Son bir neçə il ərzində Azərbaycanda İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin xarici işlər, mədəniyyət, turizm, təhsil, əmək və digər nazirləri səviyyəsində ona yaxın görüş keçirilib. Azərbaycan hər zaman İslam ölkələri arasında həmrəyliyin gücləndirilməsi istiqamətində səylər göstərib. ...2017-ci ildə 54 dövlətin iştirakı ilə 4-cü İslam həmrəyliyi oyunlarına ev sahibliyi etməyimiz bunun növbəti təzahürüydü. Bununla yanaşı biz İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin vətəndaşları üçün ölkəmizdə təhsil almaq imkanı verən təqaüd proqramına da başlamışıq. Biz Ermənistanın hərbi təcavüzü ilə bağlı İslam Əməkdaşlıq Təşkilatı tərəfindən Azərbaycanın ədalətli mövqeyinin ardıcıl şəkildə dəstəklənməsini yüksək qiymətləndiririk. İslam Əməkdaşlıq Təşkilatı tərəfindən 1994-cü il Kasablanka zirvə görüşündən bugünə qədər Ermənistanın Azərbaycana qarşı təcavüzünü pisləyən, ölkəmizin suverenliyi və ərazi bütövlüyünü dəstəkləyən 80-dən artıq qətnamə qəbul edilib. Bu mənada Ermənistan Respublikasının Azərbaycan Respublikasına qarşı təcavüzü ilə bağlı 2016-cı ildə İslam Əməkdaşlıq Təşkilatının təmas qrupunun təsis edilməsi xüsusi qeyd edilməlidir. Azərbaycan da öz növbəsində hər zaman İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələri dəstəkləyib, İslam ölkələri arasında daha güclü həmrəyliyin və əməkdaşlığın təmin edilməsi naminə səylər göstərib. COVID-19 pandemiyası dünya üçün misilsiz çağırışlar yaradıb. Qoşulmama hərəkatının sədri qismində Azərbaycan hərəkatın koronavirusla mübarizəyə həsr edilmiş zirvə toplantısının keçirilməsi təşəbbüsünü irəli sürmüş və 2020-ci ilin may ayında həmin tədbiri uğurla təşkil etmişdi. Biz həmçinin 2020-ci ilin dekabr ayında BMT Baş Assambleyasının dövlət və hökumət başçıları səviyyəsində xüsusi sessiyasının keçirilməsinin təşəbbüsçüləri olmuşuq. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon Amerika dolları həcmində könüllü maliyyə töhfəsi edib. Və koronavirusla əlaqədar 30-dan artıq ölkəyə, o cümlədən İslam Əməkdaşlıq Təşkilatına üzv olan bir sıra dövlətlərə humanitar və maliyyə yardımı göstərib. Peyvənd millətçiliyi, inkişaf etmiş və inkişafda olan ölkələr arasında peyvəndlərə çıxışla bağlı qeyri-bərabərlik bizi dərindən narahat etməkdə davam edir. Beynəlxalq hesabatlara əsasən, bugünə qədər dünyada mövcud olan peyvənd dozalarının 82% zəngin ölkələr tərəfindən alınmış, peyvəndlərin yalnız 0,3% az gəlirli ölkələrin payına düşmüşdü. Biz bir daha inkişaf etmiş ölkələri və beynəlxalq donor təşkilatlarını inkişaf etməkdə olan, xüsusilə ən az inkişaf etmiş ölkələrə zəruri maliyyə yardımı göstərməyə çağırırıq. Bildiyiniz kimi Ermənistan 30 ilə yaxın idi ki, ölkəmizin təqribən 20% ərazisini işğal altında saxlayırdı. Ermənistan Azərbaycanlara qarşı etnik təmizləmə aparıb. 1 milyondan artıq Azərbaycanlı qaçqın və məcburi köçkünə çevrilib. Ermənistan Xocalı soyqırımını törədib. Xocalı soyqırımı 13 ölkə tərəfindən tanınıb. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal olmuş ərazilərindən dərhal, tam və qeyd şərtsiz çıxarılmasını tələb edən BMT Təhlükəsizlik Şurası tərəfindən 1993-cü ildə qəbul edilmiş 4 qətnamə, Qoşulmama Hərəkatının bəyannamələri, İslam Əməkdaşlıq Təşkilatının qətnamələri, ATƏT və digər beynəlxalq təşkilatları müvafiq qərarları münaqişənin həllinin hüquqi bazasını təşkil edirdi. Lakin Ermənistan beynəlxalq ictimaiyyətin tələblərinə məhəl qoymayaraq, torpaqlarımızı əbədi olaraq işğal altında saxlamağa cəhd edirdi. Ermənistan 2020-ci ilin iyul,
avqust və sentyabr aylarında 3 dəfə dövlət sərhədi və keçmiş təmas xətti boyu hərbi təxribatlara əl ataraq günahsız mülki əhalinin qətlə yetirilməsinin və müharibənin alovlanmasının səbəbkarı oldu. Ötən ilin sentyabr ayında Ermənistanın 20 miqyaslı hərbi hücumuna cavab olaraq Azərbaycan əks hücum əməliyyatına başladı və işğal altında olan ərazilərin böyük hissəsini azad etdi. 44 günlük vətən müharibəsində tam məğlubiyyətə uğrayan Ermənistan 2020-ci ilin 10 noyabr tarixində kapitulyasiya aktına imza ataraq Azərbaycanın işğal altında olan digər ərazilərindən qoşunlarını çıxarmağa məcbur oldu. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi qətnamələrin icrasını təmin etdi. Beləliklə, Azərbaycan 30 illik münaqişəyə son qoydu və hərbi siyasi yollarla ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etdi. Biz müharibə zamanı İslam Əməkdaşlıq Təşkilatı tərəfindən nümayiş etdirilən qətiyyətli mövqeyi yüksək qiymətləndiririk. İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanı dəstəkləyən bəyanatlarla çıxış edib. Xüsusilə mən müharibənin ilk günlərindən bizə siyasi dəstək ifadə edən Türkiyə, Pakistan və Əfqanistana minnətdarlığımı bildirmək istəyirəm. Ermənistan 30 illik işğal dövründə Azərbaycanın işğal olunmuş ərazilərindəki bütün mədəni və dini abidələrimizi məqsədli şəkildə dağıdıb. Ermənistanın işğalı altında olmuş ərazilərdə yerləşən 67 məsciddən 65-i yerlə yeksan edilib. 2 məsciddə isə ciddi zərər dəyib və onlar təhqir edilib. Mən həmkarlarıma bizim şəhər və kəndlərimizin işğaldan əvvəl və sonrakı vəziyyəti ilə bağlı qısa məlumat və fotoşəkillərdən ibarət təsvir edici kitab göndərəcəm. Orda Azərbaycanın dini və tarixi abidələrinin tamamilə məhv olunması və darmadağın edilməsi öz əksini tapıb. İslam Əməkdaşlıq Təşkilatı öz qətnamələrində Azərbaycanın keçmiş işğal altında olan torpaqlarında Ermənistan tərəfindən İslam tarixi və mədəniyyət nümunələrinin, ibadət yerlərinin dağıdılması və təhqir edilməsini qətiyyətlə pisləyib. Fürsətdən istifadə edərək İslam Əməkdaşlıq Təşkilatının baş katibi cənab Yusif bin Əhməd Əl Osayminə aprel ayında ölkəmizə səfər etdiyinə və qələbəmizlə bağlı səmimi təbrikinə görə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Baş katib vəzifəsində o Azərbaycana 6 dəfə səfər edib. Bu, onun ölkəmizə olan dəstək və ehtiramının təzahürüdür. Baş katib İslam Əməkdaşlıq Təşkilatının beynəlxalq nüfuzunun artması və üzv dövlətlər arasında həmrəyliyin möhkəmləndirilməsi işinə böyük töhfə verib. Bu il İslam Əməkdaşlıq Təşkilatının baş katibliyi, İslam Əməkdaşlıq Təşkilatının Ermənistan Respublikasının Azərbaycan Respublikasına qarşı təcavüzü ilə bağlı təmas qrupunun üzvləri, habelə İSESCO-nun nümayəndə heyəti Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə səfər edib və Ermənistanın İslam irsinə qarşı törətdiyi vandalizmin şahidi olub. Biz Ermənistanın İslam ölkələri ilə münasibətlərini gücləndirmək cəhdlərini müşahidə edirik. Məscidlərdən donuz və inək tövləsi kimi istifadə etmiş və bununla da bütün İslam ümmətinin hisslərini təhqir edən ölkə müsəlman dövlətlərinin və müsəlmanların dostu ola bilməz. Bugünkü zirvə toplantısının mövzusu elm və texnologiya olduğundan vurgulamaq istərdim ki, ölkəmizin elmi və texnoloji potensialının gücləndirilməsi bizim başlıca prioritetlərimiz sırasındadır. Azərbaycan Beynəlxalq Kosmik Klubun üzvüdür. Bugün bizim ikisi telekommunikasiya, biri isə yer səthinin müşahidəsi üçün istifadə olunan 3 peykimiz var. Azərbaycan 2023-cü ildə Beynəlxalq Astronavtika Konqresinə ev sahibliyi edəcək ölkə seçilib. Bu, Beynəlxalq Kosmik İcma tərəfindən Azərbaycanın bu sahədə nailiyyətlərinin tanınmasının təzahürüdür. Bu yaxınlarda Azərbaycanın növbəti 10 illik üçün sosial-iqtisadi inkişafını dair müəyyən etdiyim 5 milli prioritet sırasında rəqabətli insan kapitalı və müasir innovasiyalar məkanının yaradılması da yer alır. Hökumət innovasiyaların və startap ekosistemlərinin inkişafı ilə bağlı əməlli addımlar atır. Azərbaycan Ümumdünya İqtisadi Forumu ilə
4-cü Sənaye İnqilabı Mərkəzləri Şəbəkəsinin afil edilmiş Azərbaycan mərkəzinin yaradılması ilə bağlı saziş imzalayıb. Mən işğaldan azad olmuş bütün əraziləri yaşıl enerji zonası elan etmişəm. Biz bərpa və yenidən qurma işlərində ən müasir və innovativ texnologiyalardan istifadə edəcəyik. Ağıllı şəhər və ağıllı kənd konsepsiyaları tətbiq olunacaq. Biz, qardaş, İslam Əməkdaşlıq Təşkilatı dövlətlərindən olan şirkətlərin Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yenidən qurma prosesində iştirakını görmək istərdik. Sağ olun. Of the liberated territories of Azerbaijan. Thank you.